Dedim, mənim anam vətəndir, gedirəm Kəlbəcəri Xocalının qisasını almağa. Yürüdüm tabutuna, mən də girdim, uşaqlarla, cəmatla gətirdim altında. Dedim ki, mən sənin ananı döyüləm, sənin anan vətəndir. Şəhriyar Abdullayev vətən oğludur. Çünki bu yurdu məmləkətə üzünü ana bilirdi. Şəhriyar vətən nə vaxt çağırıbsa bir an belə düşünmədən irəli atılıb. Övladının qəhrəmanlığı ilə fəxr edən şəhid anası deyir ki, vətən, torpaq hər şeydən öndə gəlirdi onun üçün. Deyir də, qorxmayın, irəlilən, qışqırın, qaçsınlar, irəli, özünü irəli verib elə, alnından da sinaper gülləsindən, iki dənə güllə deyirin alnını vurdular. Orada da qəhrəmancasına şəhid oldu. Şəhriyar Murovdağ istiqamətindən başlayaraq Hadrut'a qədər ən şiddətli döyüşlərdə iştirak edib. Döyüşlərdə də fərqlənib, şücaətlər göstərib. Aprel hadisəsində oğlum bir hərbiçi kimi, özü bir gizir kimi döyüşlərdə atıldı və döyüş, deməli, aprel hadisəsində Tarış istiqamətindən küçərik, Gözük Mərcənin istiqamətində qədər bütün döyüşlərdə iştirak etmişdi. Və bu zaman o döyüşlərdə iştirak etdiyinə görə komandacılıq tərəfindən general mayor Hikmət Müzeyev tərəfindən fəxri fərmanlar və medallarına təltif olunmuşdu. Sonra 2020-ci il sentyabrın 27-sində yenidən mənfur ermənilər tərəfindən baş verən müharibədə oğlum Murov istiqamətindən, Müslüman yüksəyindən başlayaraq Hadrut istiqamətinə qədər döyüşmüş. Cəbrayilədə, Füzulidə və Hadrutda da döyüş zamanı, hələk olmaqdan hələ bir saat, iki saat qabaq 50-dən artıq erməni məhsullarını məhv etmiş və orada da sniper güldəsi nəticəsində şəhid olmuşdur. Mən oğlumdan fəxr edəcəm. Vətən oğluna qovuşdu. Bundan sonra Şəhriyar vətəni deyil, vətən Şəhriyarı qoruyacaq.